Salamlayıram hamını. Bugün Amerika'daki en xoşbəxt günlerimden biridir. Çünkü vətəndaşlıq aldım. Amerika vətəndaşlığı almaq için prosesleri əlavə bir videoda çekeceğim. Ama bugün and içmə prosesini danışmaq istəyirəm. Ümumiyyətlə, vətəndaşlıq alma prosesi iki mərhələdən ibarətdir. Birincisi imtihan mərhələsi, ikincisi de and içmə mərhələsi. İmtihan mərhələsində normalda Amerika haqqında suallar verirlər, təbiəti, coğrafiyası, nə bilim, tarixi, konstitusiyası, qanunları və ikincidə də and içmə olur, sadəcə and içirik. And içmənin qısa məzmunu deyim. Vətəndaşlıq and içməsində bizə orada deyirik ki, yəni mən flankəs və flankəs Amerika vətəndaşlığını qəbul edərək Amerikanın bütün qanunlarını qəbul eləmiş və konstitusiyasına riayət eləmiş oluram, eləyəcəm. Bundan sonra Amerikaya hər hansı bir xarici hücum olarsa, daxili hücum olarsa, Amerika hökumiyyətinin daim yanında olacağım. Qanunlara, konstitusiyaya tamamilə riayət eləyəcəm, vaxtı-vaxtında vergisini ödəyəcəm. Bir dənə də axırda God bless you deyirsən. Yəni, Tanrı səni saxlasın, sağ ol, var ol. Tanrıya inananana dedirtdirirlər bunu, inanmayana dedirtdirirlər. Hamısı hamıya deyirlər, dedirtdirirlər yəni. Mənim üçün fərq eləmir. Sonra gəlirsən məhkəmə zalına. Yəni, sonra deyəndə yəni, sadəcə bu məzmunu deyirdim sizə. Məhkəmə zalına gəlirsən. Məhkəmə zalı da əvvəldən təyin olunmuş gün əsasında. Yəni, bizə evə məktub göndərirlər ki, sən filan vaxtı, filan gündə, filan tarixdə məhkəmə zalında ol, and içmə eləyəcəyik. Çünki and içmə məhkəmədə olur. Mən də bugünə sentyabr ayının 8-inə saat 9:15-ə çağırmışdılar. Yarım saat tez olmaq şərti ilə getdim məhkəmə zalına və alimlərin həmin o kağızı aldılar. Bir də kağızın, mənə evə göndərilən kağızı. Kağızın arxasında 8 dənə sual var. Birinci mərhələ ilə ikinci mərhələ arasında olan vaxtda sən hər hansı bir ölkəyə səyahət eləmisənmi, hər hansı bir cinayət eləmisənmi, yol qaydası pozmusanmı, nə bilim, evlənib boşanmısanmı, nə bilim, hər hansı bir quruma qoşulmusanmı, Komünist Partiyasına qoşulmusanmı və ya belə-belə suallar verirlər. Bundan sonra sənə deyirlər ki, otur. Mənim kimi 80 nəfər var idi orada, daha doğrusu 77 nəfər, 80 nəfər dəvət olunmuşdu, 3 nəfər həmin şeydə iştirak eləməmişdi. And içmədə iştirak eləməmişdi. Geri qalan 77 nəfər and içmədə iştirak elədi. 77 nəfərin yaxınları, qohumları, dostları, tanışları, əzizləri gəlmişdi. Hamısı and içmədə iştirak eləyə bilər. Bir, iki dənə uşaq var idi, da səsdən dayana bilmədi orada. Çıxmadılar dirəşib. Yəni, neçə dəfə dedilər, çıxardın uşaqları, çıxmadılar. Nəzərə alın ki, siz də kimisə yanında qoşulub gedə bilərsiniz. Heç bu, belə də gedə bilərsiniz, fərqi yoxdur. Luboy məhkəmədə təpiyini açıb iştirak edə bilirsən könüllü şəkildə. Heç bir problem yoxdur. Bundan sonra növbə ilə hamını saldılar ora. Hamı oturandan sonra, qonaqları da oturdurandan sonra hakim gəldi. Hakim gələndən sonra hamımız himni oxuduq, sonra and içməni oxuduq. Himni hamını oxumadı da, and içməni hamı oxudu. Əlimizi qaldırırıq. Deyirik ki, yəni, o, bayaq özət keçdiyim hansı ki and içmədə nələr deyirik, onları deyirik. Sonra hakim bir daha təbrik elədi, kağızları bir-bir çıxarıb əlindən verdi. Turgut Arlo Aliyev. Şerva Baral Tokra. Təbrik elədi ki, Amerikan vətəndaşı sən artıq toxunmaz adamsan, səndə xıdır, ara istəsən get. Sonra şəkillər zat çəkdirdik, biraz da özü haqqında danışdı, nə bilim, mən də immigrant olmuşam, mənim anam atam da immigrant olub, o da belə. Biraz o tarixçəsindən danışdı, biraz da Amerikanın 46 milyon immigrant olduğundan danışdı, bu dünyanın ən böyük immigrasiya ölkəsi olduğundan danışdı. Bu barədə bir neçə məlumatlar verəndən sonra məhkəmə zalını tərk elədik. Məhkəmə ümumiyyətlə saat 9-da desək ortalama girdi. Mən 12-nin yarısında çıxdım. Haradasa 2 saat yarım da belə deyək. 2 saat yarım məhkəmə oldu. Məhkəmə deyəndə məhkəmə normal, yəni 1 saat falan çəkdi, amma belə ümumi proses orada sənədləri qəbul eləmək, sənədləri yoxlamaq, nə bilim mən növbədə dayanmaq, bunlar haradasa bir saat, 1 saat falan çəkdi, 1 saat yarım çəkdi. Bu barədə ümumiyyətlə vətəndaşlığın alma prosesi barədə əlavə bir video çəkəcəyəm.
Bu kimi videoların devamı gelmek istəyirsinizsə, tamamen pulsuz olan bir xidmət var orada. Like ve abone olma düymelerini basın ki, mənə də biraz həvəsləndirəsiniz. Videolar çekmek istəyirəm. Həvəsləndirsəm video çekeceğim. Qəşəng, maraqlı videolar çekeceğim. Sizə də özdə Amerikanın da elə yerlerini girib çıxmışam. İnan ki, heç kimdə o experience yoxdur. Hamısını sizə danışacağım. Öpürəm, hələlik özünüzə yaxşı baxın.